Hər dəfə növbəti bir qəhrəmanımızı göstəririk, tanıdırıq. Bu bizim missiyamızdır. Növbəti şəhidimiz də Elgün Kərimovdur. Onun keçdiyi həyat yolu, döyüş yolu haqqında maraqlı bir sujet hazırlamışıq. Siz də tanıyın. 27 sentyabr, 8 noyabr. Bəli, bu tarixlər arasında olan şanlı 44 gün. Bu 44 gün Azərbaycan tarixinə şanlı bir səhifə kimi yazıldı. Qəhrəmanlıq tarixinin yazılmasında isə Azərbaycanın igid oğulları canlarından keçdi, qazi oldu. Belə qəhrəman Azərbaycan oğullarından biri də Kərimov Elgün Rauf oğludur. Elgünün təlim tərbiyəsi, hərbiyə, vətənə olan sevgisi isə uşaqlıq yaşlarından, əskərlik dövrlərindən məlum idi. Əskərlik dövrü dedikdə isə yadımıza ARB TV-nin efirində 2018-ci ildə yayımlanan əskər verilişinin 80-ci buraxılışını salsaq kifayət edər. Belə ki, əskərin adı çəkilən buraxılışında Elgün hərbi hissədə nümunəvi xidməti ilə fərqləndiyindən hərbi hissə rəhbərliyi veriliş vasitəsilə onun məzuniyyətə göndərmək qərarına gəlir. Deməli, bizim hədiyyəmiz bax sizə budur. Saldatımız, bu sağ qurban olum elə. Vətənə, hərbiyə olan sevgisi onu əskərliyini başa vurduqdan sonra yenidən hərbiyə, müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi geriyə qaytarır. Ailəsinin sözlərinə görə vətən müharibəsi başladıqda Elgün döyüşlər vaxtı ara sıra onlarla əlaqə saxlayır. Hətta onun şəhid olmaq xəbəri onlara çatır. Lakin bu xəbər daha sonra öz təsdiqini tapmır. 2 gün əlaqə saxlaya bilmədim. Sonra dedilər ki, şəhid olub. Yəni, biz onda çox təsirləndik, çox narahat olduq orada. 2 gün üstündən sonra əlaqə saxladıq. Əlaqə saxlayanda dedi, narahat olmayın, yaxşıyam. Müharibə başlamamışdan bir neçə müddət öncə səhhətində yaranan problemlə əlaqədar evə gələn Elgün sanki şəhid olacağını bilirdi. Ailəsi ona getməməsini, qalıb müalicə olmasını bildirsə də, o vətən məni gözləyir deyərək öz xidmətinə geri dönür. Axının səfər burdan gələndə, mən də yalvardım, dedi, orada getməliyəm, vətən bizi görsək. Elgün əskərlik dövründə olduğu kimi xidmətə başladığı hərbi hissədə də qısa müddət ərzində özünə qarşı komandir heyəti və yoldaşları arasında böyük hörmət qazanır. Kəşfiyyata yarayan bir hərbi qulluqçu idi. Öz fəaliyyətləri ilə ümumiyyətlə bölmədə fərqlənirdi. Fiziki gücü ilə, davranışı ilə, intizamı ilə çox fərqlənirdi. Döyüşlərdə də bu onu sübut elədi. Ondan döyüşə girəndə həqiqətən onun qorxmazlığını gördüm, onun igidliyini gördüm və o mənə əsas, necə deyim, başqa bir qürur verirdi. Vətən müharibəsi zamanı Elgün Murovdağ, Talış kəndi və Suqovuşan istiqamətində gedən döyüşlərdə qəhrəmancasına iştirak edib. 2020-ci il oktyabr ayının 16-sında isə qəhrəmancasına şəhid olub. Azərbaycan Respublikası Prezidentinin sərəncəmi ilə Vətən uğrunda medalı ilə təltif olunub.